Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Wagner PMC'nin rehberi Yevgeni Prigojin heç vaxt Belarus Prezidenti Aleksandr Lukashenkadan özü üçün təhlükəsizlik zamanəti istəməyib. Oxu24.com xəbər verir ki, bu barədə Belarus liderinin özü bildirib. Bu suala birbaşa cavab vermək üçün Prigojinin təhlükəsizliyini təmin etməliyəm. Bu birincidir. İkincisi, söhbət heç vaxt belə məzrada getmədi. Və üçüncüsü, unutmayın, təhlükəsizlik üçün biz ona iki dəfə yaxınlaşdıq. İlk dəfə mən ona zəng etdim və danışıqlar gedirdi. Onlar Moskovaya gedəndə mən ona dedim, zihin başa düşürsən ki, sən insanları öldürüb özün də öləcəksən. Bu adamın istisində onun cəhənnəmi olsun, öləcəyəm. Mən ona dedim, zihin mənə sənə bir kəndir və sabun göndərəcəyəm. Yox, yox, mən bunu istəmirəm, qəhrəman kimi öləcəyəm. İlk söhbət budur. İkinci dəfə Dima Utkin ilə yanıma gəldi. Mən onların hər ikisinə qəti şəkildə xəbərdarlıq etdim. Uşaqlar, baxın, deyə Lukashenko bildirib.